Dayan ey xəyalım, qulaq as mənə. Özündə deyilsən, nə olub sənə? Girmisən yuxumun qoluna yenə. Nazlana, nazlana, hara gedirsən? Hava yağışlıdır, gedmə onlara. O qaçıb yağışdan özgə qollara. Sən də bu yağışda düşüb yollara. İslana, islana, hara gedirsən? Gah qanad açırsan, göydə süzürsən. Gah göydən dənizə düşüb üzürsən. Sən nə axtarırsan, kimi gəzirsən? Boylana, boylana, hara gedirsən?